Salam əziz tələbələr. Bugünkü mövzumuz rabitə kanalları, maniyələr tələbələr haqqında olacaq. Telekommunikasiya sistem və şəbəkələrində vacib texniki elementlərdən və qovşaqlardan biri də rabitə kanalıdır. Ötürülən məlumatın xarakterindən asılı olaraq rabitə kanalı bir neçə qrupa bölünür. Birincisi, fasiləsiz zamanın fasiləsiz kanalları. İkinci, fasiləsiz zamanın diskret kanalları. Üçüncü, diskret zamanın fasiləsiz kanalları, dördüncü, diskret zamanın diskret kanalları. Veriliş üsullarına görə rabitə kanalları analog və rəqəmli kanallara bölünür. Analog kanal isə fasiləsiz və diskret kanal hesab olunur. Fasiləsiz və diskret kanallara misal olaraq kabel, peyk, efir, optik kanalları göstərmək olar. Fasiləsiz zamanın diskret kanalı dedikdə, danışıq məlumatlarının diskret kanalla ötürülməsi nəzərdə tutulur. Və yaxud da ki, diskret zamanın fasiləsiz kanalı dedikdə, sənədli məlumatların telefon kanalı ilə ötürülməsi nəzərdə tutulur. Rabitə kanallarının əsas parametri veriliş sürəti və tezlik zolağıdır. Gördüyünüz kimi, veriliş sürəti bit bölmüş saniyə ilə ölçülür, tezlik zolağı isə hertz ilə ölçülür. Fasiləsiz rabitə kanalının struktur sxemi burada göstərilmişdir. Gördüyünüz verici sistemlə rabitə kanal qəbul edici sistemdən ibarətdir. Diskret kanalın struktur sxemi isə bu cürdür. Modulyator, rabitə kanalı, demodulyator. Bunu başqa cürdə göstərmək olar. Kodlayıcı qurğu, rabitə kanalı, dekodlayıcı qurğu kimi göstərmək olar. Yüksək maneiyyət davamlılığa görə bir çox üstünlüyə malik olan kanallardan biri də rəqəmli kanallardır. Rəqəmli kanalın struktur sxemi şəkildə göstərilir. Verici hissədə siqnal müdafiə qurğusu, siqnal çevirici qurğu, rabitə kanalı, qəbul edici hissədə isə siqnal çevirici qurğu, siqnalın müdafiə qurğusundan ibarətdir. Kanalların sayına və buraxma qabiliyyətinə görə böyük üstünlüyə malik olan kanallardan biri də optik kanallardır. Optik kanallar optik elementlərdən və kabellərdən ibarətdir və struktur sxemiyə göstərilib. İşıq diodu verici hissədə optik gücləndirici, sonra optik ifli kabel fiziki aralıq kimi istifadə olunur. Qəbul edici hissədə isə optik gücləndiricidən, fotodioddan istifadə olunur. Optik diapazonda məlumatı ötürmək üçün dalğa uzunluğu 0,85, 1,55 mikrometr diapazon, tezlik zolağı isə 3×10^14, 3×10^15 hertz diapazondan istifadə olunur. Veriliş sürətinə görə rabitə kanalları 3 qrupa bölünür. Aşağı sürətli rabitə kanalı, orta sürətli, yuxarı sürətli rabitə kanalı. Aşağı sürətli dedikdə 50 ilə 300 arasını təşkil edir, bit bölünmüş saniyə. Orta sürətli dedikdə 2400-dən kiçik və ya ona bərabər bit bölünmüş saniyə götürülür. Yuxarı sürətli dedikdə 2400-dən yüksək kilobit bölünmüş saniyə götürülür. Məlumatı ötürərkən rabitə kanalına müxtəlif maneə mənbələri təsir edir. Daxili maneələr, xarici maneələr. Bu maneələr additiv və multiplikativ maneələrdir. Sonra sənaye avadanlıqlarının yaratdığı maneələr, atmosfer maneələri, kənar radiostansiyaların yaratdığı maneələr, impuls, fluktasiya, simvollar arası maneələr. Bundan başqa optik diapazonda kvant küylərinin yaratdığı maneələr də ötürülən məlumata təsir edir. Xarici maneələrin təsiri nəticəsində ötürülən siqnalda müxtəlif təhriflər yaranır. Bunlar düzbucaqlı impulslarda kənar parçalanması, sonra düzbucaqlı impulslarda parçalanma və kütləvi təhriflər. Gördüyünüz kimi ikinci kənar parçalanmaya aiddir bu qrafik. Üçüncü isə kənar parçalanma kütləvi təhriflərə aiddir. Rabitə kanalında dedik, birgə təhriflərə kütləvi təhriflər və ya da bütövlükdə təhriflər də deyilir. Bugünkü dərsimiz haqqında bu qədər.